Qurban Qurbanov haqqında çəkilən filmdən danışacağıq. Məni gördülər, çaşdılar oranın öz işçiləri. Aha. Tez biri belin, bir yol verir, biri qırağa çəkilir. Rahatlıqdan qaçırtmaq istəyir Tuayev onları, aqsaqqal onları. Onlardan həmişə tələb edir. Zəngləşdik Qurban müəllimdən, gəldik. Birinci sözü idi, salamdan sonra dedi ki, nəyə lazımdır? Bu futboldur. Oyundur, sadə bir oyun. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Bugün futbol və filmi bir araya gətirmişik. Qarabağ Futbol Klubunun baş məşqçisi Qurban Qurbanov haqqında çəkilən filmdən danışacaq. Dostlar, bugün Stadionlar Səssiz Olanda filminin yaradıcı heyəti bizim qonaqlarımızdır. Xoş gəlmişsiniz. Salamlayırıq sizi. Qurban Qurbanovun sağlığında qiymət verilməsi, yəni onun haqqında film çəkilməsi ideyası hardan yarandı, necə ağlınıza gəldi? İdeya ümumiyyətlə Gənclər və İdman Nazirliyinin təşəbbüsü idi və mənə bunu təklif eləyəndə biz artıq birbaşa ssenari müəlliflərini də qeyd eləmək istəyirəm. Rüstəm Babazadə, Nicat Muxtarov və Azər Quliyev. Rüstəmlə biz birlikdə başladıq birinci draftda, sonra Nicatla Azər də qatıldı və qısa zamana bir ssenari yaratdıq və onun üzərində işlədik. Bəs Qurban müəllim özü necə bir reaksiya vermişdi bu film çəkilməmişdən öncə ona xəbər gedərkən? Biz birinci dəfə Rüstəmlə zəngləşdik Qurban müəllimlə, deməli görüşü təyin elədi bizlə. Gəldik, birinci sözü idi, salamdan sonra dedi ki, nəyə lazımdır? Sadə lütfən. Bəli, çox sadə bir insandır. Biz dedik ki, Qurban müəllim lazımdır da, lazımdır. Çünki bizim bugün belə bir janr var, biopik, biografik dram filmlərimiz ümumiyyətlə var yoxsa yoxdur, mən bilmirəm. Amma çoxdandır belə bir filmlər yoxdur və biz istədik ki, məhz Qurbanovdan film çəkik. Çünki hal-hazırda futbola maraq, mən özüm şəxsən, belə Rüstəm də biz... Bizim 40-dan çox yaşımız var. Biz bu ssenarinin üzərində işləyəndə biz öz cavanlığımızı, məktəb illərimizi, institut illərimizi yadımıza saldıq. O 90-cı illərdə olan qələbələr, sonra məğlubiyyətlər çox olub. Həmişə yadımıza salırıq İsveçirlə oyunu 1-0 bizimkilər udanda. Bu birinci rəsmi oyun Azərbaycanda idi. Çünki bundan əvvəl bizim rəsmi oyunlarımız 96-ya kimi Türkiyədə keçirdi. Bizim stadionumuz standartlarına uyğun deyildi. O oyunu xatırladıram. Xatırladım Azərbaycan-Serbiya oyunu. O Qurban müəllim öz imzasını necə deyirlər atdı. Çünki Serblərdən 4 hal o vaxtı aldıq. 2-0 orada uduzub 2-2 eləmişdik. Qurban müəllim dubl eləmişdi. Və burada 2-1 udmuşduq. Və bu, hələ bir ürəyimizdən keçdi, belə fikirlərimizdən keçdi və motivasiya olduq və başladıq bu işə. Qurban müəllimdən çox yox, bir saat yarım maksimum söhbət elədik. Məncə bu kifayət idi bizim üçün. Sonra başqa bir futbolçularla da söhbət elədik, Yunus Hüseynovla söhbət elədik biz, Şaban Şirdanovla birinci Qurbanovun birinci məşqçisi, Musa Qurbanovla söhbət elədik, keçmiş futbolçu Qurban Qurbanovun qardaşı. Və ssenarini yazanda prototipinizlə məsləhətləşdiniz, o bir saatdan sonra, yəni əlavə olaraq məsləhətləşdiniz. Yəni özü də köməkli elədi Qurban müəllim? Bəli, bəli, köməkli eləyirdi, Musa müəllim köməkli idi film boyu. Sonra başqa bir keçmiş futbolçular köməkli idi bizə. Biz, bilirsiniz, 90%-dan çox film real hadisələrdə çəkilib, əsaslanıb. Çünki biz orada demək olar ki, nəsə yeni bir şey fikirləşməmişik bir hadisələr kimi. Amma hekayəni biz birlikdə bədiləşdirdik, yazdıq və ümumi süjet xəttini yəni ki, fikirləşib yazdıq. Qurban bəylə biz ilk görüşdən sonra artıq formalaşmışdı bizdə filmin strukturu. Əli Sadıq bə dediyi kimi real hadisələr əsasında yazılmışdı.
əsas 90-cı illərdən, 80-ci illərin 90-cı illərdən başlayaraq əsas məqamlara toxunduq filmdə. Və sonra Nicatla Azər qoşuldu və tam nöqtə qoyuldu ssenariyə. Tam belə demək olar. Çox vaxtımız az idi. Əsad bəy dediyi kimi çox az vaxtımız var idi. Demək olar ki, ssenari bir neçə həftəyə yazdı. Az idi amma kifayət idi. Bir neçə həftəyə yazmışsınız ssenarini. Demək olar ona görə 4 nəfər bir ssenari üzərində çalışanda təbii ki, yaxşı alındı da, yəni vaxt baxımından belə. İstərdim digər ssenaristinizin də fikrini öyrənək. Ümumiyyətlə, belə deyək də, Qurban müəllimin karyerası elə də davam edir deyə, o biraz ssenaridə bizə çətinlik yaradırdı. Ümid edirəm, elə çox davam edəcək, amma yəni göstərməklə ki, hansısa nailiyyətdə bitirmək filmi, o da düzgün deyil. Çünki daha inşallah yüksək nailiyyətlər olur. Soluq da maraqlıdır ki, necə bitəcək. İndi onu inşallah görəcəksiniz. Amma yəni ümid edirik ki, indiyənə qədər nail olduqlarından daha çox nail olacaq. Ona görə biz hamımız qərara gəldik ki, Qurbanın əsas qələbəsi nəinki meydanda, belə deyək, izləyicilərin, Azərbaycan azərkeşlərin futbola olan münasibətindəndir. Yəni mən keçən il eşidəndə ki, ayda Liqa Avropaya düşdü, Çempionlar Liqasına düşə bilmədi. Yəni, adamı yada salanda ki, əvvəl necə idi belə söhbətlər. İndi Çempionlar Liqasına düşə bilmədiyimizə görə artıq adamlar pis olur. Ona görə, yəni, Qurbanın əsas qələbəsi də elə budur. Bəli. Ki, futbola olan ümumi münasibəti dəyişdi. Dəyişdi, bəli. Ümumiyyətlə, filmdə aparıcı rollardan da biri elə bəstəkar və onun yazdığı musiqilərdir. İstərdik bu ətrafda da biraz danışaq, o emosionallığın çatdırılması tamaşaçılara. Roman Şulga əsas kompozitordur. Bir soundtrack, əsas soundtrack-i və bir neçə musiqini, hansı ki filmdə istifadə etdik, yazıbdır. Mən isə postda artıq musiqi tərtibatı ilə məşğul oldum və özüm də həmçinin quruluş operatoru olduğu üçün filmin mənə biraz da daha rahat oldu ki, vizual, audio-vizual tərəfini daha düzgün, daha dəqiq çatdıraq və biraz da vizual tərəfindən danışmaq istərdim. Filmin əsas məqsədi əlbəttə ki, bu tarixi təsvir etməkdir. Amma şəxsən mənim üçün də ən böyük maraq ondaydı ki, Qurban bəyin həmin anlarda, həmin getdiyi bütün yolda olan hisslərini də həmçinin vizual və audio tərəfindən onu düzgün və necə deyim, daha düzgün auditoriya çatdıraq və onun keçirdiyi hissləri də həmçinin ekrandan da olsa onu maksimum dərəcədə auditoriya da onu hiss etsin və əslində yenə də dediyimiz kimi vaxt qısa olmağına baxmayaraq düşünürəm ki, bunun üzərindən çox gözəl gəldi və əsas fikir əlbəttə ki, film çıxandan sonra onu izləyicilər deyəcək və düşünürük ki, inşallah ki, bəyənərlər. Aha. Mən istərdim ki, tamaşaçıları Qurban Qurbanovun hansı dövrləri izləyəcək, onlar barədə də məlumat verəsiniz. Yəni, aktyorlar hansı dövrü yansıdıblar ekranda? 80-ci illərdən başlayaraq, uşaqlıqdan, 90-cı illəri də deməli, göstərmişik və bugün deyəndə 2017-ci ili, onlar Qarabağ Futbol Klubu Çempionlar Liqasına yüksələndə. Yəni, demək olar ki, bütün həyatını hansısa... Ümumiyyətlə, futbola ilk addımları, sonra peşəkar komandaya qatılmaq, mən uşaqlıqdan. Zakatalar aşağıtalı kəndindən. Aşağıtalı kəndindən, hə, oradan başladı. Hətta xaricə Gürcüstan Respublikasına, Rusiya Federasiyasına transfer olanda oranda əxət elədi. Və artıq məşqçiliklə yavaş-yavaş keçərək bizim... Dörd aktör canlandırıb, Qurban Qurbanovu. Aktörlarımız da bir. Bəli. İndisinlər, öz obrazlarında o keçirdikləri hissləri. Əskər müəllim, buyurun. Mənə bu təklif olunanda bu filmdə çəkilməyə, mən təəccübləndim ki, futbol haqqında film çəkilir. Gəldim, əlisatlarla görüşdüm, əlisatlar mənim keçmiş tələbəm olub, dərsləmişəm ona. Və təklifin deyəndə ki, biz Qazbek Tuayev roluna sizi çəkmək istəyirik. Mən doğrusu təəccübləndim. Amma aktör üçün dəvət böyük idi. Bir az başa saldı ki, Qazbek Tuayev xasiyyətcə belədir. Yəni onu tapşırana qulaq asandan sonra mən özüm biraz yumşaq adamam, məlhəm adamam. Amma Qazbek Tuayev isə sərt adamdır. Onun məhçiliyini ekranda göstərməliydim. Necə tələbkardır, nə istəyir onun xasiyyəti.
Ve aldığım tek ses aslında Settar'la işleyenden sonra bacardığımı eledim. İndi neticede tabii ki tamaşaçılar diyecek ne derecede alınır. Aktörler hakikaten de çok uğurlu seçilip obrazlarına çok benziyorlar. Buyurun başlayaq sizden. İlk önce onu deyim ki, ben bu filme davet alanda Settar Bey'le çok işlemek iddiam var idi. Filmlərini görmüşdüm, istəyirdim, bir rejissor kimi ondan işləyim. Amma mənim qorxudan başqa tərəflər var idi ki, mənim ümumiyyətcə, yəni uşaq vaxtı belə mən futboldan həmişə qaçmışam. Məni heç oynatmırdılar. Niyə yaxşı oynaya bilmirdim, özüm də sevmirdim futbolu. Hesablasan uşaqlığımda bir 10-15 dəfə futbol oynamışam, ya yox. Çox vaxt da qapıya qoyurdular, onu da yaratmırdı. Dedi ki, sən futbol oynamağa çağırmırıq, sən filmə çəkilməyə çağırırıq. Amma yenə də mənim üçün çox məsuliyyətli idi. Niyə? Bayaq sizin qeyd elədiyiniz kimi ki, adamın, yəni adam həyatdaykən adamın yəni dəyər verilir, sağlığında qiymət verilir, film çəkilir və bu mövcudu geroydu və adamın yetərincə sevənləri var, fanatları var. Yəni çox çətin bir məsuliyyətdir. Çox siz inanırsınız filmin ortalarına qədər mən o qədər çox tərəddüddə idim ki, deyirdim ki, ay Settar, mən çox narahatım da. Deyirdim, niyə deyirəm ki, indiyə qədər kariyerimdə olan bütün işlərimə bəlkə də bu qədər məsuliyyətlə yanaşmamışam. Amma bu boyda məsuliyyətin qarşısında hələ heç nə eləyə bilmirəm. Axırda mən sakitləşdirdi ki, biz portret filmi çəkmirik, narahat olma. Biz bədii film çəkirik. Eyni zamanda filmin, Qurban müəllimin 4 yaş dövrünü canlandıran aktyorlarımız var. Sən tək deyilsən. Aha, siz hansı son... Mən 2006-cı ildən 2017-ci ilə qədər olan yaş dövrlərini oynamışam. Belədir, filmdə açığı aktyor kimi mənim üçün həm biraz belə, məsuliyyət də çox idi və idmanla bağlı filmdə idmanla məşğul olmayan bir adamın yaxşı görsənməyi maksimal dərəcədə belə deyək də artıq məsuliyyət tələb eləyir, sən o prosesi öyrənməlisən, sən o insanların necə yaşadığını öyrənməlisən, hansı həyat tempində olduqlarını öyrənməlisən. Və sağ olsunlar ki, ətrafda istər rejissorumuz olsun, istər bütün komanda sənərislər və eyni zamanda da aktor yoldaşlarımız hamımız bir-birimizə dəstəklə, hamımız bir-birimizə kömək eləməklə bütün bu prosesin öhdəsindən mənə elə gəlir ki, alın açıqlığı ilə gəlmişik. Belə deyildi, amma mənim prosesdə iştirakim daha çox prodüser heyətində olub. Belə deyildi, filmə daha çox köməkliyi o digər tərəfdən göstərməyə çalışmış. Kadr arxasında da. Bəli, kadr arxasında. Digər qonağımız da fikrin bildirir. Buyurun, Səməd bəy, biz sizdən də fikrinizi öyrənmək istəyirik. Əvvəla, ilk öncə onu qeyd eləmək istəyirəm ki, Azərbaycan futbolunun canlı əfsanəsi haqqında belə bir filmdə çəkilmək həm mənim üçün böyük bir şərəf oldu, həm məsuliyyət oldu. Və onu da qeyd edeyim ki, eyni zamanda peşəkar komanda ilə işləmək doğrudan da həm gözəl idi, həm məsuliyyətli idi. Bu filmdə mən bizim elə peşəkar futbolçumuz, canlı əfsanəmiz Yunis Hüseynovun obrazını yaratmışam. Və düzü desəm ki, birinci ilk olaraq yəni Yunis Hüseynovu adını eşitmişdim, amma özü haqqında bir o qədər məlumatım yox idi. Settar bəy sağ olsun, o da məndə bir təsəvvür yaratdı və eyni zamanda Yunis müəllimin müəyyən sosial şəbəkələrdə, platformalarda, YouTube-da filan, məsəl üçün, girdim, oyunlarını izlədim və özü haqqında məlumat əldə elədim. Və indi nəticə olaraq düşünürəm ki, yəqin ki, bunu eyni zamanda tamaşaçılar ən sonda qeyd eləyəcələr ki, hansı səviyyədə alınıb, necə alınıb. Mən bir söz demək istəyirəm. Buyurun, bəy. Film özündən bir ixtiyar olaraq müasir gənclərə bir siqnal göndərir. Aha. Mən çox xahiş edirəm, mənə diqqətlə qulaq asın. Bəli, buyurun. Bu biz də qulaq asaq gərək. Bizim gənclər çoxsu nəvaziş istəyir, tez böyümək istəyir, tez müvəffəqiyyət qazanmaq istəyir. Amma bu filmdə mənim oynadığım obrazın dili ilə, əli ilə belə bir obraz var, qamçı obrazı. O nə deməkdir? Müasir gəncləri məcburlamasan, döyməsən, uğur qazana bilməyəcəklər. Rahatlıqdan qaçırtmaq istəyir Tuayev onları, axsaqqal onları. Onlardan həmişə tələb edir, işləməyə tələb edir. İşləmək, qaçmaq, çalışmaq. Yalnız bu zaman
Hər bir gənc istədiyinə nail ola bilər. Qurban Qurbanov da bu yolu keçib köməkçi məşqçilərindən biri Qazbek Duayev olmaq şərti ilə. Bax bu həmin o siqnaldır. Həmin o şeydir gedir ekrana və mən istəyirəm ki buna baxanda, bu filmə baxanda bütün o mesaj Azərbaycan gəncləri buna xüsusi diqqət yetirsinlər və nəhayət başa düşsünlər ki boş yerdən adamın ağzına xurma şirin qoyulmur. İşləmək lazımdır, çalışmaq lazımdır. Və hamıya uğurlar arzu edirəm. Bəs Qurban Qurbanov haqqında maraqlı bir çəkiliş vaxtında olan hər hansısa bir hadisə və ya ümumiyyətlə çəkiliş vaxtında hər hansısa bir maraqlı bir hadisə olmuşdu mu? Bütün bu qrupun yaddaşında mənə elə gəlir ki, hamı bunu təsdiqləyir ki, zakatı aldı, bizim başımıza gələn o hadisə oldu. Hava proqnozlarının heç bir yağıntı göstərməməyinə rəğmən... Zakat hava yağışı. Yağış deyildi. O yağış deyildi. Başladı hər şey. Biz yağışa uyğun hazırlığımızı gördük ki, artıq gün ərzində yağış davam eləsə, yenə də çəkilişimizi davam elətdirə bilək. Birdən hava aydınlandı, hər şey gözəl və biz qalxdıq Zaqatala stadionuna çəkilişə. Zaqatala stadionu da şəhərin ən yüksək nöqtələrindən birindədir və yüksəklikdə bir düzənlik, ətraf dağlar, ağaclar, meşə və stadionun ortasında çəkiliş qrupu stadionda texnika stadionunda aktyorlar və sözün əsr mənasında 3 dəqiqə ərzində və hətta yağışın başlamağı ardınca 10 saniyəyə yaxın bir vaxt aldı. Stadion işıqları söndü külək və yağışın təsirindən. Bizim klub boyumuz var idi, onu az qalsın külək aparırdı. Yox, apardı. Apardı, palatka ilə bir yerdə. Hər bir departament çalışdı ki, ilk öncə öz əşyalarını toparlayaq ki, yağış, yəni buna yağış demək olmaz. Bu qasırğa idi. Və artıq hamı belə də hətta həyatını xilas eləməyə çalışır ki, yəni ilk növbədə əlbəttə texnika və sonra artıq bir yerə bir toplanaq ki, yəni o boyda yağış bizi süpürüb aparmasın. Gərək qıraqdan da sizi çəkərdilər orada. Orada palatka var, rejissor palatkası. Xlapla məşğul olan oğlan baxıram ki, yapışıb dəmirdən, bayıqları artıq göydədir. Və mən də gəldim ki, kömək eləyim və artıq aramızda 2 metr var, birbirimizi görmürük, nə eşitmirik. Çünki danışmaq istəyirsən, yağış dolur və danışa bilmirsən. Və bir anlıq baxıram ki, qabaqda da kimsə gedir, artıq yadımda deyil, yıxıldı həmin adam. Deyirəm ki, gedim ona kömək eləyim, bunu dəmiri buraxan kimi dəmirlə bir yerdə uçdu olar. Maraqlı hadisələrdən deyəndə, mən açıqda özüm Qurban müəllimin ofisində olan çəkilişlərimizdə maksimum ehtiyatla gəzirdim ki, məni görüb eləyə, oralara da gəlmirdi adam. Çox, yəni, Əli Səttar müəllimə deyib ki, neyinirsiniz? Yəni, ehtiyac yoxdur, adam çox sadə adamdır. Mən istəmirdim o adamdan üz-üzə gəlim. Nəsə tərəddüd eləyirdim, deyirdim, insan da onlar bəyənməz, deyərdim, nə bilim. Amma liftdə bir neçə dəfə oldu ki, məni gördülər, çaşdılar oranın öz işçiləri. Tez biri belə eləyir, biri yol verir, biri qırağa çəkilir, belə-belə. Təbii ki, bir neçə saniyədən sonra baxır ki, Qurban müəllim deyil. Amma ilk təəssürat, lift açılır, məni görürlər, liftə girəsə adamlar girmirlər, gözləyirlər, mən çıxım. Necə hissi idi, baxın o. Çox möhtəşəm hissləri idi. Həmçinin demək istəyirdim ki, bu filmə sadəcə futbol həvəskarlar deyil, həmçinin də bu film hətta bir uğur hekayəsidir, bir Azərbaycanlı vətəndaşın, bir tarixə adını yazan bir insanın uğur hekayəsidir və istərdik ki, bütün futbola marağı olan da, olmayan da bütün film sevərlər bu filmə baxsınlar və öz, əlbəttə ki, fikirlərini bizimlə də bölüşsünlər. Deyirsiniz ki, 30 noyabrdan hər kəs kinoteatra gəlir. Onu qeyd edeyim ki, Azərbaycanın gözəl güşəsi olan Laçın şəhərində bu yaxınlarda kinoteatrın açılışı oldu. Bizim dostumuz Qul Əsgərovun filmi orada nümayiş oldu. Bu filmin də səlahiyyətləri İdman və Gənclər Nazirliyində olduğuna görə mən üzümü onlara tuturam ki, yaxşı olar ki, oradan da bir nümayiş eləsinlər və biz də komanda şəklində orada iştirak eləyək. Mən çox qürurlanam, özüm laçınlayam deyə. Mən sadəcə bir söz də demək istəyirəm. Bizə bu filmdə bütün insanlara kim ki bizə kömək eləyib, böyük təşəkkürümüzü bildiririk komanda adından, öz adımdan. Bakıda da, Zaqatalada da, İdman Nazirliyi tərəfindən də, yəni çox sağ olsunlar, var olsunlar. Sadiqlə biz özümüz də filmi səbirsizliklə gözləyirik. Sizə təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun. Ümid edirik ki, uğurlu da film alınır. İnşallah. Bugün bizə ayrılan vaxt burada sona yetir. 30 noyabrdan etibarən stadionlar səssiz olanda filmini izləməyi unutmayın. Hələlik. Hələlik.